Bakıda Türk Şurası Gənclər Platformasının ilk baş assambleyası keçirildi. Türk Şurası zirvə toplantı sərfəsi öncəsi baş tutan tədbirdə gənclər bir araya gəlib fikir mübadiləsi aparıb əməkdaşlıq üçün yeni yolları müzakirə etdilər. Beləliklə, Bakıda gənclərin beynəlxalq əməkdaşlığı istiqamətində yeni bir ənənənin təməli qoyulur. Bu tarixi hadisə həm də ölkələr arasında mövcud olan əməkdaşlığa yeni bir səhifə açır. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Türk Şurasının baş katibi Bağdat Amriyev, Türkiyə Parlamentinin üzvü Ahmet Büyükgümüş, ICYF prezidenti Ayxan Taha iştirak etdilər. Bugünləri Bakıda 4 dövlətin nümayəndələri, gəncləri ilk konferansı keçirdilər və həmin bu platformanın işçi və orqanlar, işçi qruppalar təsis olundu və biz belə düşünürük ki, gələcəkdə bu platforma göstərdiyiniz rolikdə biz video çarxda da görmüşük ki, çoxlu işlər aparılır. Biz inanırıq ki, ondan da çox işlər aparılacaq. Gəncləri, bu dörd ölkənin gəncləri daha da sıx birləşdirən maraqlı layihələr həyata keçiriləcək. Biz çox şadıq ki, həmin anda Azərbaycanda, Bakıda, həm də İslam ölkələrin konferansının, Gənclər Forumun, büronun iclası keçirilir və büronun üzvləri Bakıya yığışıblar. Biz çox şadıq ki, ayın 24-də növbəti bir böyük Azərbaycanda forum keçiriləcək və bu forumunda yeni bir gənclər platforması yaradılacaq. Yəni ki, bu gənclərlə iş sahəsində çoxlu işlər aparılır və bu sahə ölkə başçısı cənab İlham Əliyev tərəfindən bir prioritet sahə kimi yəni ki, həyata keçirməyə bizə tapşırılıbdır və biz çalışırıq ki, hər bir sahədə həm də beynəlxalq, həm də ölkə daxili gənclərlə iş daha bir yeni səviyyə qaldırılsın. Qeyd edək ki, 2018-ci ilin sentyabrında Çolpan Ata şəhərində keçirilmiş Türk Şurasının 6-cı zirvə görüşünün mövzusu gənclər və idman məsələlərinə həsr olunmuşdu.